Bir dəqiqə olar, siz üzr istəyirəm, bir sual verəcəm. Siz harada qeydiyyatçısınız? Burada Sabunçuda. Siz də? Hə, hamınız. Hamınız qız, mən rayonda. Siz səs verdiniz? Bəli. Nə dəxli var, səs vermə burada yaşayırsa. Qeydiyyatdasınız burada? Yəni qeydiyyatda deyilsə səs verə bilməz çünki onun üçün. Burada qeydiyyatlar xanımız, burada da verir. Tovuzda qeydiyyat. Tovuzda qeydiyyatdasınız, amma Sabunçu bələdiyyəsində səs verdiniz, düzdür? Yaşılır, müfəqqət burada yaşayır. Yoldaşım buradadır. Burada yani yaşayır yoldaşı burada da. Burada deyəm də, yoldaşım buradadır. Burada qeydiyyat. Amma siz şəxsi vəsiqəsində harada qeydiyyatdasınız? Tovuzda. Sizə kim deyib bura gəlib səs verməyinizi? Uşaqlar burada oxuyurdu, mən ona görə gəldim. Məktubda mən həmişə səs verirəm də rayonda olanda. Ay qızım, burada yaşayan adamdır. Çox sağ olun. Siz harada qeydiyyatdasınız? Keçidə qeydiyyatdasınız. Pasportunuzda baxa bilərəm. Üzr istəyirəm, siz Şəki qeydiyyatdasınızsa burada niyə səs verirsiniz? Kim gətirib sizi bura? Kim deyib bura gəlin? Müəllimlər deyib sizə gəlin bura. Yox, gəlmişəm də hüququm deyil. Yəni, Şəki qeydiyyatdasınızsa bələdiyyəyə sabıçdan. Mən evimə gedib, siz də işinizlə məşğul olun, olar?